zor döyüb səni. Bir də sənin ağzından onun adını eşitməyim. O bilir ki, oqda onu harada görsə öldürəcək. Danış. Öldürdü. Qız gəldiyi gündən salmışsan gözümüzü deyə. Anam bir yandan, sən bir yandan. Beni incimsən, gec yüzümə də baxmırsan. Özüm mənə qaldım. Sen kim doldurun belə o yuxardakı? Allah'ın olsun iki yüzünü də başqa oynacaram ha. Çünkü mənim fikrim getirdim, mən qayıtmayacağım.